baxmayaraq ki, bu Avropa oyunlarıdır, amma həqiqətən də onlar da Olimpiya oyunlarının səviyyəsində keçirilməlidir. Azərbaycanın idmançısı əzimli ilə özlərini göstərib yüksək nailiyyətlər əldə edəcəklər. Ən əsas odur ki, bugün bütün xalq Avropa oyunlarının ətrafında birləşib. Bütün xalq sevinir, bütün xalq idmançılarla bir yerdədir. Və bu gözəl bir gündə Azərbaycan Respublikasının Olimpiya Komitəsində ilk tədbir keçirilir. İlk dəfə olaraq bizim ilk medalçılarımız burada tərtib olunacaqlar və mən onların hamısını ürəkdən təbrik edirəm. Azərbaycanda keçirilən Avropa oyunları Azərbaycanı bütün dünyada şöhrətləndirdi. Azərbaycanın imicini 1-10 qat qaldırdı və biz bu məsələlərə görə əlbəttə ki, Milli Olimpiya Komitəsinin prezidenti, bizim ölkəmizin rəhbəri cənab İlham Əliyevə xüsusi minnətdarlıq bildirməliyik. Eyni zamanda bu oyunları təşkil edən təşkilat komitəsinə xüsusi minnətdarlığımızı bildirmək istəyirəm. Çünki Mehriban xanım Əliyevanın rəhbərliyi altında təşkilat komitəsi həqiqətən fantastik işlər həyata keçirmişdir.